Bir qədər mövzudan kənar olsa da, amma bir misal çəkmək istəyirəm, nümunə gətirmək istəyirəm. Bugün Cənubi Qafqazda baş verən proseslərdə, xüsusilə də Zəngəzur dəhlizi ilə bağlı məsələlərdə İranın mövqeyi kimin mövqeyi ilə üstə düşür? Çox təəssüf ki, qərb. Baxmayaraq ki, açıq şəkildə düşmən olduqlarını bəyan edirlər. Bunu qərb də açıq şəkildə bəyan edir. İran da daxil auditoriyasına, qonşulara münasibətdə, İslam dünyasına apardığı təbliğatda daim qərbi özü üçün, xüsusilə də İsraili özü üçün bir başa təhdid və təhlükə kimi, düşmən kimi təqdim edirdi. Amma lazım olanda uzlaşdıra bilirlər. Görürsünüzmü? Bəli, Zəngəzur dəhlizi ilə bağlı məsələlərdə bir daha təkrar edirəm. Birbaşa üst üstə düşən mövqelər, sinxron davranışlar biz qərb və İranı görürük. Digər qüvvələri görmürük. Yəni bu mənada ayrı-ayrı digər bölgələrdə də lazım olanda İranla qərbin birgə hərəkət etməsini biz müşahidə etmişik və müşahidə edəcəyik. Elə İraq müharibəsində, İran-İraq müharibəsində də biz İranın qərblə oxşar münasibətlər, oxşar davranışlar, addımlar atdığını, üstə düşən addımlar atdığını müşahidə etmişdik dəfələrlə. Bu hallara çox rast gəlinibdir indiyə qədər və hesab edirəm ki, bundan sonra da rast gələ biləcəyik. Ona görə də bəli, burada qərblə İran arasındakı münasibətlərin normallaşmasına mane olmaq istəyən, xüsusən də İranla islahatlar yolu ilə, İranla danışıqlar yolu ilə masa ətrafında problemləri çözə biləcəyik tərəflərin mövqelərini zəiflətmək istiqamətində atılacaq addımlara addımlar kimi baxmaq lazımdır. Həm də İsrail tərəfindən atılan bu addımları, son addımları, həm də Hizbullaha qarşı həyata keçirilən hücumları. Amma bunların genişlənə biləcəyi, İranın bu proseslərdə aktiv iştirakçıya çevriləcəyi, Hizbullahın aktiv müharibəyə başlaya biləcəyi, hətta İsrailin divan ərazilərinə daxil ola biləcəyi mən hesab edirəm ki, o qədər də real görmür. Baxmayaraq ki, döyüşlər gedir. Hətta dünənləri İsrailin iki hərbçisi də orada iki hərbçisini itiribdir. Buna baxmayaraq hesab etmirəm ki, geniş bir müharibə arealı biz müşahidə edə biləcəyik yaxın aylarda. Amma bəli, İsrail bundan sonra da hücumlarını, bundan sonra da həmlələrini davam etdirəcəkdir və hesab edirəm ki, Həmasla bağlı məsələni demək olar ki, bitmiş saya bilər İsrail. Demək olar ki, bitmiş sahiblər. Amma təhlükəsizlik bir çətiri formalaşdırmaq, bir buffer zona formalaşdırmaq istiqamətində ki, planlara hələ tam nail olunmayıbdır və bu istiqamətdə addımlarını atacaqdır. Nəzərə alsaq ki, ABŞ-də keçirilən seçkilərdə respublikaçıların hakimiyyətə gəlmə şansı kifayət qədər yüksəkdir və bu halda İsrailin əl qolu daha da açılmış olacaqdır. İrana qarşı bir qədər daha sərt İran və onun proksi qüvvələrinə münasibətdə bir qədər daha sərt xarici siyasətin yerdirilmə ehtimalları daha böyükdür. Bu perspektivlər daha böyükdür. Ona görə də hesab edirəm ki, həmin dövrə qədər ən azı prosesləri davam etdirməyə çalışacaqdır İsrail. Danışıqlara getməyəcəkdir. Məsələn, Həmasla danışıqların reallaşması mən inanmıram ki, baş tutsun. Hətta girovların dəyişdirilməsi ilə bağlı məsələlərdə bu günə qədər seçkini gözləyir. Yəni seçkinin nəticələrini daha çox seçkinin nəticələrini belə deyək və hesab edirəm ki, seçkinin nəticələrindən sonra İsrail növbəti mərhələləri ona uyğun olaraq planlaşdırmağa çalışacaqdır. Amma eyni zamanda bu yalnız İsraillə bağlı deyil. Bilirsiniz, ABŞ-də keçirilən seçkilərin nəticələri və bu nəticələrdən asılı olaraq dünyanın bir çox regionlarında, eyni zamanda elə İran ətrafındakı proseslərdə də fərqli bir istiqamətin yönləndirilməsi. Cənubi Qafqazda da bəli, təbii ki, elə İranın ətrafı deyəndə həm də Cənubi Qafqaz nəzərdə tutulur, başlıcı olaraq nəzərdə tutulur, biz nəzərdə tutmalıyıq. Bu mənada hesab edirəm ki, orada əsas gözləyən tərəflərdən biri də İran və İranla bağlı məsələlərin müzakirəsidir. Hansı mərhələyə daxil ola biləcəyi, hansı istiqamətdə daha çox davam etdiriləcəyi ilə bağlı proseslər, seçkilər və seçkilərin nəticəsindən çox ciddi şəkildə asılı olacaqdır.